Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda dayanacağa, məktəbə yaxın belə bir üst görünüşü olan 3 otaqlı həyət evi satışdadır. Evin sənədləri tam qaydasındadır. Evin də torpağında sənədləri var. Notarial qaydada alqı-satqıya gediləcəkdir. Belə bir geniş həyəti qalıbdır. Ağac əkmək üçün də yeri var. Bax belə bir meyvə ağacı da var, zirzəmisi var, geniş bir zirzəmisi. 6-7 daş kürsülüdür. Maşın rahatlıqla həyətinə yerləşir. Kommunalların hər biri var, sayğaclar var. Su sayğacı da bax evin həyətində qurulubdur. Və evə daxil olduqda belə bir dəhlizi, göründüyü kimi internet xətti də var. Evdə müəyyən əşyalar var ki, bu əşyaların da hər biri evin içində, yəni qalacaqdır, qalmaq şərti ilə. Döşəməsi göründüyü kimi taxtadır. Bura zal otağı. Qeyd etdiyim kimi sənədlər tam qaydasındadır. Pəncərə şəbəkə sistemində yığılıbdır. Stil sistemi kombi sistemidir. TV üçün işıq xətti var. Tam təmirli vəziyyətdə göründüyü kimi. Bura isə yataq otağı. Belə bir otaqlar genişdir, işıqlıdır. Gün işığı hər bir otağa düşür. Evin də bax arxa tərəfində də torpaq sahəsi qalıbdır. Görünən bu əşyalar da evin içində qalacaqdır. Və bura isə ikinci bir yataq otağı, ümumi üçüncü bir otaq. Ev göründüyü kimi tam təmirli vəziyyətdədir. Burada isə evin bu arxa hissəsi. Bura hamam otağıdır, metal kafelli, göründüyü kimi də əşyaların, aksesuarların hər biri qoyulubdur. Və sonuncu mətbəxi göstərim ki, mətbəxdə də göründüyü kimi mətbəx mebeli yığılmış vəziyyətdədir. Hazırdır. Evin başlanğıc qiyməti 88 min manat deyilir. Real alıcıya endirim olunacaqdır. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.